uçmazmış. Otlaqlarım, sürülərim yokmuş. Yox da olacaq da. Hələ nə yaşım var axı? Salam ay oğul. Salam Vilayət baba. Bayaq yanından keçdim, salam verdim, elə bil məni görmədin. Dedim görəsən bu uşağa nə olub, 15 arşından salam verərdi. Üzürlü say Vilayət baba. Fikir məşdəydi. Gözüm baxdığım yeri görmür. Xeyir olsun. Nədir səni ərşə dartıb aparan? Bir də xeyir ola, sən niyə dürrə qarının qapısının ağzında oturmuşsan? Bəlkə dürrə qarının nəvəsi sənəmə ürək vermişsən? Utanma, de görüm. Heç bilmirəm necə deyim. Sənəm də söz yollamışdım ki, razılıq varsa atama elçi göndərim. Dürrə qarda dedi ki, yox. Yetim nəvə böyütmüşəm, malı mülkü olmayana vermərəm. Ayrı elçi var, qonşu mahaldandı. Özü də bəymiş, ona verəcək. Mən də bilmirəm neyiniyim. De görüm, qızın da səndə könlü varmı? Əlbəttə var. Vəssalam. Sən yaxşı cavansın. Zəhmətkeş, hörmətcil. Qızı sənə verməyəndən sonra kimə verəcəklər? Sən get atana denən elçiliyə hazırlaşsın. Gələndə mənə də desin ki, gedək doqqazlarına. Qızın könlü varsa, böyüklər gərək höcətləşməsin. Baş üstə Vilayət baba. Çox sağ ol. Əsrlərin sınağından çıxmış, milli törəmizdə öz yerini tutmuş. Dəyərli əməllərdən biri də sevənləri qovuşdurmaqdır. Buna görə də elə hesab edirdilər ki, sevənləri ayırsan, onlar qoşulub qaçarlar. Ailələr arasında düşmənçilik yaranar. Ona görə də ağsaqqallar çalışırdılar ki, razılıq əldə eləsinlər. Qədim Türk törəsində deyildiyi kimi, qızı istəyən xaqan da olsa, bəy də olsa, qız istədiyinə veriləcək.